الله أكبر الله أكبر. Ravidir Hazreti Peygamber'e Ali guslu verdi. Kefen eledi. Koydular mezara. Gördüler kapıdan bir ses gelir. İcaze verin son defa görüşmeye. İcaze ver Ali Can. Ali Can icaze ver atamla görüşmeye. Ravidir cürdü Fatime kapıda alıp del ağlayır el ağlayır. Hamı çəkildi kənara, nə qədər naməhrəm var idi, çəkildi kənara. Fatimə daxil oldu məscidə, gəldi qəbrin kənarına. Ərz elədi xanım, qoymayım gülümü. Zəhranın canını dəfn eləmə. Zəhranı yetim qoymayın. Əm oğlu Əlican, özün də bilirsən, atam getdi dayı Zəhranın qara günü başladı əm oğlu can. Dəfn eləmə Peyyəmbəri əm oğlunca dəymin atama. Zəhra can, gecdi boy at o dəfn eləyə Fatimə can. İzni ver Rəsulullahı torpağa tapşıra. Fatimə mələklər Peyğəmbərin həsrətindədir. Qoy belə bir zəban hal edeyim, Əli, əgər atam getsə, bilirsən ki, Fatımənin qapısını heç kim döyməz bu günlə. Əli can, bilirsən ki, atam öldü, get qapına hazırla yanmağa. Əmoğlu, əmoğlu, sən də hazır ol məscidə əsir getməyə. Əm oğlu Zəhranın döyülməyinə, qapı dalında yanmağına hazır olasın. Rəsulullah buyurdu, Əli can, məndən sonra hər müsibətə hazır ol. Evə hücum olsa, Əli can, səbr elə. Əli can, haqqın tapdalansa səbr elə. Əli can, hər nə müsibətlə üzləşsən səbr elə. Allahın dinin xətərə salma. Allahın dinin xətərə salma, Əli can. Elə buna görə Həzrəti Əli susdu. Ta o vaxta qədər susdu ki, bir gün bir səs eşitdi, əm oğlu ölürəm. Əm oğlu sinəm yaralandı. Əsma, dəsmal gətir, yarəmi bağla. Əsma, qoymayın, Möhsünüm öldü.
əsma məni qoyma, əli yıxılan vəziyyətdə görə. Əsma qanimi tez təmizdə, Peyğəmbərin vəsisi qəmləmiyə. Didi sücəti balalara sol dəfə özüm şanə vırım libas hücəti Həsənimin üstün dəyişdirə Əsma Fatimənin əlindən tut əli tərbəmi Peyğəmbər öpən əllərdir, ha həmən sınan əllər Peyğəmbərin öptüyü əldir həmən göyərəni O əl həmən əldir ki O əl həmən əldir ki Zeynəbin saçını öyrəndi. Həmən əldi ki, Hüseynə köynə toxuyandı. Bilmirəm, Hüseynin köynə ağıra çatmışdı ya yox. Ya Fatım elə sınan əli ilə toxuyurdu həmən köynə. Əm oğlu Qasilli billəyli Kəfirli Əmoğlu, hər nə görsən mənə quslu verəm də, ucadan ağlama. Əlican, Zeynəbin yanında ağlama. Həsənimin yanında ağlama. Əlican, köynə üstə qızlı ver mənə, əboğlayacaq. Əli Zəhraya qızlı verəndə, əli dəydi Zəhranın qabırqalarına. Çün əli Fatıməli bilmirdi silə ziyarədi. Əli Fatımənin nə göyərəm gözündən, üzündən, nə sınan qolundan qəbərdar idi. Əli vırdı Fatımənin qoluna, gördü Fatımənin qolu, vərəm eləyib, çox şişib Fatımənin qolu. Çox şişib Fatımənin qolu, açdı, tarix yazır ki, Anamız Fatımənin qolunda elə bil bazubənd var idi ki, o vaxtı döyüşçülər döyüşə gedəndə qollarına iri bir şey bağlayırdılar, bazubənd, biləklik bağlayırdılar. Bir anamızın qolunda elə bil bazubənd var idi, o qədər şişmişdi o cavan əllər. O Peyğəmbər öpən qollar o qədər şişmişdi, tanımadım. Atam əli əlim vuranda elə yana yana ağladı. Elə yana yana ağladı, Zeynəb deyir, bir də gördüm, atam bizə deyirdi, sakit ağlayın, düşmən eşitməsin. Sakit ağlayın, düşmən eşitməsin. Zeynəb deyir, gördüm, atam əli əlindəki qabları qoydu, kənara başı qoydu divara.
Dedi Fatimə mən nə deyəcəksənimsə. Başın qoydu divarə, anası ölər yetim kimi. Ucadan el ağladı, el ağladı, el ağladı. Dedi Fatimə, indi bildim, indi bildim. Niyə mən qapıdan girəndə Fatimə can indi bildim, mən qapıdan girəndə niyə çarşab üzvə tutturdu. İndi bildim Fatimə can məni görəndə niyə üzümü döndərirdi. Fatimə can, indi bildim Zeynəbin saçın niyə bir əlindən darıyır. Fatimə, məndən niyə gizlətdin bunları? Fatimə bu qədər canın ağrıdı, amma Əliyə bir dəfə bildirmədin. Hey dedin, əm oğlayıb, başımı al düzümə. Dedin, əyləş başım üstündə, əm oğlu, verirəm can. Fatimə, indi bildim niyə Əliyinin gözyaşını sinəvə sürtdü. İndi bildim Fatimə can, niyə beli bükük gəzirdi. Fatimə, məni bağışla, bilməmişəm haran ağrıyır. Fatimə can, məni əvvələ bilmədim sinən yaralanı. Amma ya Fatimə, amma ya Fatimə, sənin əllərinin göyərən yerinə Əli dodaqların qoydu. Əli dodaqların qoydu, öptü qollarından, dedi Fatimə, göyərən göy qollara Əlinin canı qurban Fatimə. Fatimə, Peyğəmbər öpən əllərə kim vurdu?